işdən çıxıb işə gəlirəm. Yolda bir maşın saxladı. Bir qalstuklu bir olar, bir 50-55 yaşında bir aqsaqqal söylədi. Zaur, sizin efirlərə baxırıq və sizdən çox razıyıq. Və sükanı belə saxlayın və ailəliklə izləyirik sizi. Yanında balaca nəvəsidir. Zaur əmi, nə qədər maaş alırsan işlədiyindən? O birisi də baba da şillə vurdu. Dedi ki, abala, neynirsən onun maaşına? Ümumiyyətlə, hörmətli tamaşaçılar, biz maaşa işləmirik. Biz sevgiyə görə işləyirik. Biz sizin üçün işləyirik. Və təbii ki, gözəl efir təqdim edək və hər bir efirdən ləzzət alaq və o kefi təbii ki, özümüzə də bir ləzzət etsin. Və bugün sizi yenə də gözəl bir efirə dəvət edəcəyik. Kefiniz açılacaq və bilirəm, yorğun arğın gəlmişsiniz işdən. Xanım, Züleyxa, hələ tezdir. Siz kofenizi için o? Bayaq dedi ki, Zahir, mənə südlü qəhvə, amma şəkər olması, şəkər özümdəndir. Şirinliyini bugün təbii ki, hiss eləcəksiniz. Şəkər qoyublar. Qoyublar yenə şəkər. Amma şirinliyi bugün nəğmələrinizlə tamaşaçılarımıza. Efirdəyik, yoxsa? Efirdəyik, təbii ki. Sən, babacan. Ba. Bəsəyir ya, bu. Bəs çıxdınız bir başa efirə? Kefiniz necədir? Nə var, nə yox? Gəlirsiniz, gəlin. Təqdimata ehtiyac yoxdur. Səhnəmizin brilliantı Azərbaycan Respublikasının xalq artisti Brilliant Dadaşova gəlir. Brilliant Dadaşova gəlir. Sevdiyiniz çiçəklər Dağ çiçəyimdən sifariş xüsusilə verdim Gələdiyə ki, Brilliant xanımın... Gələdiyə sən öpməmişdim, amma bu çiçəklərə görə öpəcəm səni. Bu çiçəkləri biz xüsusən dedik ki, Brilliant xanımın çiçəklərindən. Elnur dedi ki, mən bilirəm ki, Brilliant xanım hansı çiçəkləri sevir və bu çiçəyi də mən sizin üçün belə özəl olaraq... İyisi xoşsa gəlir, yoxsa ümumiyyətlə... Həmişə xrizantena xoşlamışam. Dəm xrizantemadır, adı yoxsa xrizantenadır. Hər halda xrizantemlər olar da, xrizantem hərfi ilə olar. Mən bu çiçəkləri çox xoşlayıram. Qoxusunu xoşlayırsınız? Kim mənim, mən bütün dostlarım bilir ki, mən bu çiçəyi xoşlayıram. Brilliant xanım qəlbinə girmək üçün bu güldən hədiyə etmək lazımdır. Qəlbimə girmək üçün gül lazım deyil. Bəs nə? Qəlbimə girmək üçün. Bəs bayaq mən öpürdün, indi gül verdin. Yox, o, səndən küsmüşdüm, ona görə öpürdüm səni. Yaxşı, bu yüksülükdən danışmayan nə oldu? Qəlbimə girmək üçün yaxşı xoş sözlər lazımdır. Gözəl aparıcılıq eləmək lazımdır. Çünki tamaşaçılarımız bilir ki, həmişə deyirəm, indi də demək istəyirəm. Hər verilişi getmək olmur. Aparıcılar yaxşı suallar versinlər, gözəl verilişlər təqdim etsinlər, gözəl tamaşaçılar olsun. Alqışlayaq, Ruh, aylı külü. Gözəl işıqlar olsun ki, mən gəlim. Eyüb də olmalıdır, Yakubov. Gedib o birisi binaya, köhnə binamıza. Eyüb. Məni Eyyubu gözləyək, yoxsa oxuyam? Yox, sizdən başlayacaq. Onsuz da mən sizi dəvət eləyəcəkdim. İlk giriş olaraq Brilliant xanım oxuyacaqdı. Ansambla bir alqış eləyək Brilliant xanımın suysa ansamblı. Orxan buradadır, Eldəniz qardaşımız buradadır, bacısı Lalə xanım buradadır. Çox sağ olsun, dostlar buradadır. Hamıya ayrı-ayrılıqda təşəkkürümüzü bildiririk. Hava çox soyuqdur. Bütün ansambl gələ bilməyib, canlı efirdəyik biz. Bu ansamblımızın balaca bir hissəsidir. Bəli, bu gəlinimizin deyir, xırda-mırda cəyizidir. Mən, Zahur, yeni bir mahnı oxumaq istəyirəm. Bu yaxında İnstagram səhifəmdə o mahnını paylaşdım. İsmailındır, sözləri Aydan Xandanındır, Rəfiq Zəkanın qızı Aydan Xandan. Mənim saçlarıma baxın. Qəşəkdir. O planı verməyin, üzvizə olan planı verin. Bax, bunlar öyrət də. Gəlin, Brilliant xanım səhnə buradır sizin üçün. Alqışlayaq. Güzel, demək istəyirəm ki.
həyat sevgilən daha gözəldir. Sevginin yolları sonsuz əsərdir. Sevən gənc ürəklər birgə döyünsə, saf hisslər heç zaman Brilliantdır qonaq. Verilişə çağırmışam. Yaxın gəl, qucaqlaşaq. Maç-maç, qus-qus darıxmışam. Kim bəsəri bu şey? Özüm yazmışam. Sən babacan, özün yazmışsa heç özündən oxuya bilmirsən. Tabii, yazdığımı gərək... Baxım, necə yazmışsan? Bugün brilliant qonaq. Verilişə çağırmışam. Yaxın gəl, qucaqlaşaq. Maç-maç, qus-qus darıxmışam. Ay, Allah xoşum. Yələ qaldırın. Xoşum gəldi. Alqış dindən səhərə. Keyfiniz necə, nə var, nə yox? Əyləşin. Bura istəyir, sən mənə... Çox istəyir, ha? Kömək elə bunu çıxardım. Yaxşım. Göstərməyin, məncə mantı göstərməyin. Nə var ki burada? Keyfiniz necə, nə var, nə yox? Yaxşı, sizdə nə var, nə yox? Sağ olun, ümumiyyətlə... Məni qonaq çağırmışsan, yox, şehirdə də yazmışsan. Aha, neyim? Bəs bu nədir stolun üstündə? Çay yox, su yox. Heç nə yox. Nə istəyirsiniz gətirək bu dəqiqə? Su istəyirəm. Su gətirin qəşən, qazsız su. Qazsız su, bəli. İçində limon olsa, lap yaxşı olur. İçində limon olsun. Qonaqdır, qonaq nə istəyir, onun da canla başla yerinə getirməliyik.
Hələ bir qəşən şeirim də var ha sizə. Hə? Onu biraz sonra, qoy birisi qonağımızla gəlsin, onunla bərabər ikinizə itiraf etmişəm. Sənin verişin nə yerdədir? Baxıram hərdən İnstagramda, izləyirəm səni. Baxım İnstagrama. Parolu bir səs. Hərdən baxıram İnstagrama. Görürəm ki, qəşən şey, verilişlərin var. Çox sağ olun. Oradan görürəm, göstərirsən verilişləri. Mənim İnstagramıma gir də göstərək. Canlı yayıma girir. Hə, nə olar ki? Özünüz girməyəsiniz canlı yayıma. Mən, hə, mən telefonum. Bəs nə? Nigar, gətir canlı yayıma girək. Nigar, Nigar, ay Nigar, Nigar, ver telefonu görək. Rıza kimi qovumun başına daş düşsün. Bax, heç birindən səs-səmir yoxdur. Fəridə, axşam ama. Hazırlayın, gətirin telefonumu görək. Telefonumu gətir. Biraz sonra nələr olacaq, hörmətli tamaşaçılar. Bülent xanım, bir neçə sual vermək istəyirəm sizə. Bu cürə təravətli qalmağınızın, şux qalmağınızın, gözəl qalmağınızı xanımlar da istəyirlər ki, neyinir Brilliant xanım, belə qalır. Bayaq bir nəfər tanışlardan biri mənə qızlardan Rəşadət xanım mənə deməli səs yollayıb ki, ona deyiblər ki, zəncəfil qarışdır. Nə ilə? Balqabağın suyu ilə zəncəfili qarışdır. Cavan qalacaqsan. Başa düşmədim mən. Onda cavan qalır. Qoca olmalıyam mən. Yox, sizdən söhbət edim. O adam elə deyir, neyini mək istəyir? Yox, arıqlamaq istəyir. Hə, arıqlamaq istəyir. Ondan sonra... Götürəcəm indi. Deyirəm ki... Gəlin bu tərəfdən götürəcəm. Hər şey eləyirlər, hər şey elə fikirlər ki, bir dostumuza da xəbər yollamışam. Deyirəm ki, maşallah, xanımlarımız elə bilər ki, quş sütü içmək lazımdır. Heç nə eləmək lazımdır. Sadəcə idman eləmək lazımdır. Qurtlu olmamalıdır, təmiz olmalıdır. O heç də. O ən başlıca. O, əlbəttə ki, qəlbin, birincisi, mahnılarda da qəlb özünü göstərir, qəlbin işığıdır. İkincisi, əlbəttə, insanın üzünə yansıyır, səhhətinə təsir eləyir qəlbin. Gözəl olması da, gözəl olmaması da. Bunlar hamısı şəhətlər. Birinci sual hazırlamışam, olar suallar verim sizə. Baxım. Suallar. Baxım, yoxsa deyim. Sən özün hazırlamışsan sualları, yoxsa... İndi biləcəksin, mən hazırlamışam. Suallardan başqa xəbərim var. Deyəcəm. Şov biznesin ən yaxın dostunuz kimdir? Sən. Doğrudan? Doğrudan yoxdur şov biznesdə, məndən başqa. Yoxdur. Məsələn, dostlarınız kimdir? Bir ikisinin adını deyin. Mənim şov biznesdə dostum yoxdur, mənim sənət dostlarım var. Aha. Adlarını deyə bilərsinizmi? Qoy onlara fəxr etsinlər ki, Brilliant xanım. Əlbəttə. Həmişə demişəm, yenə demək istəyirəm. Zülfiyyə xan babayva, biz bir yerdə insidə oxumuşuq. Həm mənim dostumdur, həm rəfiqəmdir, həm sirdaşımdır. Sizə suyu gətirim. Verin, məni nə çəkirsiniz? Mən oranı çəkindir, xanım danışır. Həm sirdaşımdır. İndi Eyyub gələcək bura, o mənim dostumdur. Yəni, mən o dostları sayıram ki, səhnədən kənar görüşdüyüm dostlardan söhbət gedir. Yəni, səhnədə biz çox insanlarla görüşə bilərik də. Yəni, bura gəlirik, eyni verilişdə ola bilərik. Min dəfə olub belə bir şey. Onları, məsəl üçün, adeta tamaşaçı dost hesab edir ki, yəni, bir yerdə səhnəyə çıxmışsa dostluqdur. Amma bunun dostluqla əlaqəsi yoxdur. Bilət xanım, o vaxt... Girdəm mənə şeyə. O vaxtları tam səmimi deyim. Maç-maç quçqunu, maç-maç quçquç mahnısını kimə yazmışsınız? Sənə. Elə hamısını mənə. Da nə oldu? Bugün maç-maç quçquç oldu. Pardon, gülürlər. Mən sevə demişəm, Ayza. Bunu harb? Bir qodur ki, Azərbaycanlı. Pardon, gülürlər bu canlı. Nələr var bunun telefonda? Salam, Brilliant xanım. Mən siz yürəyim qədər çox istəyirəm. Fərruh. O kimdir? Mənim İnstagram dostlarım da əlbəttə. Mənə göstər canlı yayın. Heç mən də tələb, mən də bilmirəm haradan, buradan girirsən, sonra... Ayala, ayala, eyni kənddən, bir xəbərimiz yoxdur işlədən. Bir dəqiqə, buradan bıraq. Qoy, hələ görəm, direktə kimlər yazıb. Ay, Allah. Əlbəttə, görün, telefonumu verdim ona. Oradan mesajları oxuyur bu adam. Tolik yazıb ki, bir növə disk ver mənə, onu gecə gündüz evdə qulaq asıb dinləyərdim. Tolik bu son mahnını çox bəyənib. Deyir mənə ki, əllərini ver mənə, cəhanı bir yerdə dolaşaq yenə. Ürəyin sevilsin, gözlərin gözü. Səni çox sevirəm, qoy bütün dünya bilsin, deyir Tolik. Və mənə deyir ki, disk ver mənə, maşında həm qulaq asın. Brilliant xanım, yuxlarımın qonağısız, Ülfət yazır. Bax da, mən neyinim, tər bastı məni deyən nələr yazılıb buna, bay, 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 deyən görək. Görünə pis adamdır, hamısına baxır.
Gecələr səni düşünürəm, brilliant. Elnur yazır, Həsənov. Bu Elnurun, Ülfətin adlarını çəkirsən, bəlkə televiziya ürəklərə bax, Aycan, çiçəklərə bax, Elşad Xudayev. Baxın, sevgi dastanı deyə bunun Instagramı. Ürəklərə, çiçəklərə. Ay, məni əgər tamaşaçı belə sevməsə, mən səhnəyə çıxaram. Nə işi var səhnədə? Yaxşı, bura nə yazılar? WhatsApp-ımıza yazsınlar da. Telefonu yələqin bilmirlər. WhatsApp-ı heç mən baxmıram. Özür, cavan-cavan oğlanlardır, hamısını yazan, deyən görək. Hamısı ürək. Sağlamlığınızı qoruyun. Cavan oğlanlar yazacaq. Qoca kişinin məhəbbətlə nə işi var? Yazıb ki, tərcümə edirəm. Bir dəqiqə. Yazıb ki, özünüzü, sağlamlığınızı qoruyun üstündə yazıb. Bu həyatda deyir, insan üçün ən vacib can sağlığı, sonra bir qəşən yürək qoyub. Bir baxım saçı var. Isırmaq istəyirsiniz? Uçurmaq istəyirsiniz. Deməli, tamaşaçılar bilsin, mənim ən xoşuma gəlməyən, bu oğlanlar buradan tağ eləyəndə də yol kimi eləyirlər. Aha, çıxı. Tağ, cıdır açırlar, elə bil ki, orada maşın gələcək. Bir dəfə gəldim, Zaurun saçı belə dağıtdım, bax belə. Görün, nə yaxşı oldu da. Nə yaxşı oldu. Olsa tərbiyanı görək. Bir düzəldim. Siz düzəldim, mən də buranı düzəldim. Deyən yazırlar. Baxın, taxsız nə qəşəyindir. Baxın onun saçına. Bax da, bir göstər. Nəbi müəllim yazır ki, Brilliant xanım, sevgimi sizə bildirmişdiniz. Niyə yox dediniz? Bax ora. Elə şey olur. Nə qəşəyindir. Nə yazır? Deyir, sevgimi sizə bildirmişdim. O vaxt niyə yox dediniz? Kim deyir? Nəbi. Əşi, mən nə bilim nəbi kimdir sən də? Orada 100 min adam var, 110 min, 100 min nə bilim nə qədər adam var orada. Haradan bilim mən? Özü məndə heç biri düzətmə adam deyil, hamısı nasıl yaşıyor? Təbii adam. Bu, haradan gelirlər bu canlı yayıma? Valla, mən yadımdan çıxartdım. Deyil, nigər canlı girsin. Bir dəqiqə, bir dəqiqə, mən bu səhə girəcəm. Yaxşı, görüm, hal-hazırdır. Kəm toşdur mənim kimi, xəbəri yoxdur. Mən ancaq Instagrama girəm. Biz canlı yayımda deyik, hal-hazır. Ne edirik ki, canlı yayımda? Dostlara deyim, mən girirəm bu Instagrama, mahnı qoyuram, sizə yazıram. Bir də like eləyə bilirəm. O, canlı yayıma girə bilmirəm. Ondan sonra direktə hərdən oxuya bilirəm. O da, inanın ki, təsadüfən ora düşürəm. Əlim nəyəsə dəyir, bir də görək ki, məktublar çıxdı oradan. Deməli, 9 milyon bu efir yox, əsas Brilliant xanımdan buradayıq, bu başqa məsələ. Canlı efirdindir. Heç kim yoxdur. Bilirsiniz, mən nə demək istəyirəm, vaxt var idi. Hamı Brilliant xanımın səhifəsində xaiş eləyərdik. Sağ ol. O nədir, öpücüklər gəlir, gəlsin. Bir dəyə sakit olun. Uşaqlar, növbəti ifa hazırdır mı? Gəlsin, gəlsin. Hə! Gözlerin yamağı.
Yenə deyəcəm, yenə deyəcəm. Yenə deyəcəm. Bu daş qiymətli daşdır. Kim aldı, kim satdı? Bizim Brilliant xanım, görəsən neçə karatdır? Siz məni satmayın. Brilliant satılmır. Valla, bravo. Xoş gəlmişsiniz, Brilliant xanım. Bu əyləncə bizim üçün təbii ki, xoş oldu. İndiyənə qədər heç bir filan kəsin qızına, heç bir filan kəsin oğluna icazə vermirdi telefon məsələsini, amma siz daha bizim... Çox sağ olun. Xəzər televiziyası var olsun, zav. Bu yaxında, bunu necə qoyum? Sizi görürsünüz, İnstagram dostlarım, yerə göyə sığışdıra bilmirəm sizi. Bu yaxında tamaşaçılarımız da bilsin ki, Xəzər televiziyasının 10 yaşını qeyd elədik. Nə gözəl. Mən biraz çox duyğulu insanam da, bilirsən. Və çox gənc yaşlarından səhnəyə çıxmışam. Və demək olar ki, dünyanın 30 ölkəsində mən olmuşam. Və orada mən görəndə ki, qabaqlar institutda oxuyanda, institut vaxtında, mən görəndə ki, zar, onların, məsələn, getdiyimiz ölkədə bir neçə televiziya kanalları var. Bizdə cəmisi bizdə nə idi, bəli, televiziya kanalı. Adam paxıllıq tutur da. Çox pis olurdum. Yox, paxıllıq məndə o hissləri... Allah da Allah məndən amputirvit eləyib, məni gətirib bu dünyaya. Məndə o hisslər heç vaxt, çox şükür Allah, onu yaşamamışam heç vaxt. Amma o qibdə ilə baxırdım ki, bizdə də görəsən nə zaman özəl televiziyalar olacaq və birdən olmayacaq bizim televiziya kanalımız. Baxın, gəldi, dövran dəyişdi, indi 10 yaşı olur. Bəli, çox gözəl televiziya kanallarımız var. Allah eləsin ki, verilişlərimiz də çox gözəl olsun. Getdikcə daha da gözəl verilişlər olsun. Yox, yoxdur. Xəzər televiziyasında. Harada var, şov 5-də 5. Ona görə məmnuniyyətlə gəldim. Sizin ad gününüzə də bilirsən ki, məmnuniyyətlə gəlmişdim. İştirak etmişdim, gördüm orada. Əlbəttə ki, pavilyon çox gözəldi, işıqlar çox gözəldi, ortam çox gözəldi, yəni atmosfer çox gözəldi. Bir də İnstagram. Aparıcı? Aparıcı, aparıcıdan yoxdur, ola bilməz. Dəvət edək. Gəlir, xoş gəlib, səfa gətirib. Bir dəqiqə, Azərbaycan Respublikasının əməkdar artisti Eyüb Yaqubov gəlir. Sizi bir konsert proqramından sonra, yəni dedilər ki, Eyüb müəllim Bakıda yox, day çağırdıq, dedilər konsertə hazırlaşır. Yayıdır, ona görə yayıdır da. Oturun, Bilal xan. Kefiniz necədir, nə var, nə yox? Şükür Allah, yaxşıdır. Dincəlirdik də, Azərbaycanımızın gözəl güşələrində dincəlirdim. Ona görə də belə... Çox sağ olun, bugün gəldiniz, Brilliant xanımla bugün bir yerdə efirdəsiz. Dincəlirsən.
Bülent xanım heç dincələ bilmir. Yox, mən dincələ bilmirəm. Başa düşəmir. Pırlanta sokağında, o evdə bütün gün gedirsən. Ay, harda qalıb bu olay? Pırlanta sokağı çoxdan yoxdur. Doğrudan. Sən haradasan hələ? Mən elə bildim oradasınız. Gedə bilmirsiniz daha ora, Türkiyəyə gedir. Bu nədir? Dayandı yoxsa? Bu? Yox, yox. Ay Allah, bu canlı, canlı yayın var. Bu qədər canlı, 5 kamera işləyir sizə. Canlı yayın kim var? Bak, kim var? Ancaq öz insanlarımız. Canlı yayın kamera arxasında. Kameranda qarşı, televizyonda qarşısında canımız, ciğerimiz, öz milliyyətimiz var. Və salam da. Da lazım deyil o canlı yayın. Əsas bu canlı yayındır. Eyüb müəllim, ildə bir dəfə konsert olur, yoxsa? Yox, çoxdan idi ki, zavar qardaşdır. İstəyirdiniz? Çoxdan idi, konsert vermirdim. Yəni, bir şey düşünürdüm. Belə düşünürdüm ki, istəyirdim. Həmişə mən belə fikrimdə var idi ki, belə teatrallaşdırılmış belə bir konsert olsun. Yəni, mahnılar ki, məsələn, məndə ki, müxtəlif janrlarda mahnılar ifa edəyimə görə həm satirik, həm lirik. Mənə düşünürdüm ki, belə teatralize olunur istəyirmişkən, teatrallaşdırılmış. Sonra belə oldu ki, gördüm, o da biraz uzun. Çox belə, çox iş tələb eləyir, nəysə. Amma elə demək olar ki, elə də oldu. Aktorlar filan iştirak eləməsələr də, elə musiqilərin aranjmanını, elə Hicaz qrupu deməli ifa edirdi, Tünzar Ağayın deməli qrupu. Onlar elə, maşallah, elə gözəl aranjmanlar, hər bir mahnını elə, aranjmanda ifa edilər ki... Tamaşa sahib yox, özünüz məmnun qaldınız konsertimizdə? Mən şükür Allaha məmnun qaldım. Mən də məmnun qaldım. Bülent xanım da gəlmişdi. Aygün Səməzadə ilə yan-bayan oturmuşdu. Bütün konserti biz rəqs elədik Aygünlə, ikimiz. Eyüb nə oxudusa biz oynadıq. Düşündürən mahnıları da Eyüb'un çoxdur. Çünki Eyüb'un elə bir qəlbi var ki, o bayaq dedim, hər insanın qəlbi onun səsində öz əksini tapır. Doğrudur. Eyüb da öz qəlbinin əksini bizə göstərdi orada konsertdə. Çox yana gözəl idi. Siz biraz istirahat edin. Hətta məni həvəsə saldı, Eyüb. Nəyə? Ki yayda mən də Allah qılsa. Hökmən olmalıdır, niyə də olmasın? Yaşıl teatrda konsert çıxır. Siz biraz dincinizi alın, biraz söhbət edin. Bəlkə də çoxdan da görmürdünüz bir-birinizi. Mən sponsor olaraq da məlumata keçid edim. Baş sponsorumuz Metak şirkətidir. Metak şirkəti 20 ildir keyfiyyəti ilə xalqımızın rəğbətini qazanmışdır və şirkətin məhsulları nəinki Azərbaycanda, həmçinin Rusiyada, Qazaxıstanda bir çox MDB ölkələrin tikinti bazarında dövlət əhəmiyyətli layihələrdə sınaqla uğurla çıxış etmişdir. Şirkət istehsal etdiyi bütün məhsullara 50 il zəmanət verir. Metak reklam deyil, sözün düzünü söylüyor. Zinka Mega xüsusi sponsorlarımızın sırasındadır. Uşaqdan tutmuş yaşlı nəsil və hamilə qadınlar da istifadə edə bilər. Gözəl balıq yağıdı immuniteti artırır, tərləmənin qarşısını alır və bütün apteklərdən soruşun. Tərkibində 750 mg balıq yağı var. Bu da orqanizmin omega 3-ə olan günlük tələbatını təmin edir. Yevralüksə təşəkkürümüzü bildirək. Yevralüks mikrodalğalı sobalar yüksək keyfiyyəti və hər zövqə uyğun istehsal edilmişdir. Müştərilərin seçiminə uyğun olaraq hər növ çeşiddə və dizaynda olan sobalarımızın həm mexaniki, həm də sensorla çalışma üstünlüyü var. Mikrodalğalı sobaları yeməklərin vaxt itirmədən qızdırılması, buzlu ərzaqların açılmasında mühüm rol oynayır. Təşəkkürlər Yevralüksə. Edel Mebelə təşəkkürlər. Əhməd Rəcəbli 227-də yerləşən Edel Mall-da yeniliklər var. Gəlin baxalım. Başqa yerə getməyə ehtiyac yoxdur. Əgər evinizə mebel lazımsa, üst tuta bilərsiniz. Bura 6 mərtəbədən ibarət dünyanın məşhur brendlərinin mebelləri məhz Edel Mall-da. Edel Mebel-də istədiyiniz mebelləri siz əldə edə bilərsiniz. Qaracada bahar kampaniyası ilə bayramınıza bir bayram qatın. Belə ki, Novruz bayramı özəl olaraq Granit Toaster 149 manat 90 qəpi əvəzinə 99 manat 80 qəpi. Çexiyə istehsalı olan 60 parçadan ibarət yemək dəsti 599 manat əvəzinə 478 manat 80 qəpi. Ayda cəmi 39 manat 90 qəpi, 12 aylıq faizsiz kreditlə, üstəlik bütün məhsullara 8% indirim. Bayram süfrələrinizi Qaraca ilə bəziyim. Kristina Xəz qaleriyası Xəzin məkanı və Zaqafqaziyada ən böyük məkanlardan biridir. Sizi zövqünüzə görə qarşılayıb Xəzləri ilə yola salan tək biri ünvandır. Yunan, İtaliya, Skandinaviya xəz çeşidləri bu mağazada. Keyfiyyətlidir.
ən gözəl boyadır. Bir parlaqlıq verir və evinizin bu boya ilə təmir etsəniz, uzun ömrü olacaq, təmirə əl vurmayacaqsınız. Deyəcəksiniz ki, 15 il, çünki boya Karella boyasıdır. Və bəyan edim ki, tikintidə ən öndə gedən boyalardan biridir Karella boyaları və bunu tikintidə istifadə edən ustalar da belə deyir, ev sahibləri də çox razılıqla söyləyirlər ki, ən gözəl boya Karella boyalardır. İllərlə solmur, çatlamır, partlamır. Sintetik boyalar, laklar, yapışdıranlar, pas əleyhinə boyalar, bir çox kimi materiallar Karella boyaları tərəfindən sizlərə təqdim olunur. Karella boyaları keyfiyyətimiz fərqimizdir. Farfur Galeriyaya təşəkkürümüzü bildirək. Farfur Galeriyada endirimlər var. Binə Ticarət Mərkəzinin girişində olan Farfur. 2018-ci ildə Farfurun çılçıraqları ilə eviniz işıqlı olsun. Müxtəlif interyerə uyğun, bu cürə klasik, modern, avantqard çılçıraqlar evinizə daha bir gözəllik verə bilər. Əziz xanımlar, cehiziniz Farfurun çılçıraqlarından olsun. Qaşıq, bıçaq, çəngəl dəsti, qazan dəsti və yemək dəstləri. Şampunları, gözəl şampunlardır. Mən efirdən qabaq bu şampunla saçımı yuyuram. Sizə də məsləhət görərdim, saçın dökülməyinin qarşısını alır. Yasamal rayonunda İnşaatçılar metrosunun çıxışında Berlinin digər bir mağazası açıldı. Məhsullarımız birbaşa Berlindən, Almaniyadan gətirilir. İsana şampunu bütün şampunların şahıdır, saç tökülməyinə qarşıdır, kafein tərkiblidir. Bu bölüm qida əlavələridir, yəni vitaminlərdir. Burada balıq yağı var, 3-6-9, hansı ki yaddaşa, görmə qabiliyyətini gücləndirir, qanda xolesterin səviyyəsini aşağı salır, ürək fəaliyyətini normallaşdırır. Məktəbli arzusu Oyal Məktəb ləvazimatları, Oyal Mağazları şəbəkəsində satışdadır. Uşaqlarınız üçün dəftər, qələm, çanta və yaxud da yemək qabı, su qabı, bütün bunların hamısını uşaqlar üçün təbii ki, satışa çıxartdılar. Oyal bu cürə keyfiyyət deməkdir. Oyal artıq Azərbaycanda uşaqların ən sevdiyi məktəb ləvazimatlarından biridir. Təşəkkürlər bütün sponsorlarımıza. Geyimə görə, kostyuma görə təşəkkürümü Helas Moda evinə bildirək və Azərbaycanda yeganə bir brend olaraq Azərbaycan Made in Azərbaycan altında, yəni bu marka artıq satışdadır. Hər bir bəyin geyindiyi gözəl kostyumlar elə Elatusdandır. Mən də geyinirəm və zövqlə gözəl kostyumlar görürsünüz necə yaraşır. X-Men-ə təşəkkürümü bildirim. Gözəl qalstuklar, köynəklər mən həmişə oradan alıram. Neftçilər metrosu dairəsində yerləşir. X-Men, onun yanında X-Lady. Siz bəylər X-Men-ə gedin. Gözəl gödəkçilər, endirimlər var. 50% endirimlər və bu endirimdən yararlana bilərsiniz. Ayaqqabı isə həmişə kimi dəri ayaqqabılar Türkiyə brendi İzabel mağazasından Neftçilər dairəsində yerləşir. 70% endirim var mağazamızda söyləyirlər. Gedin, yenə də gözəl ayaqqabıları alın. Elə birbaşa İzabeldən. Sabah eskiden gezerdi, tramvay fitilli yerdi, biz
Adamlar gerek birbirine bilmatinli olsun. Süper. Bravo. Çok sağ olun dostlar. Eyüp Bey buradadır. Hoş avazı Bakı'dan. 50 mahnı okuyup 49'u Bakı'dan. Dəniz verin oxudu, dənizi qırağa çəkdilər. Savetskidən oxudu, Savetskini söktülər. Keşlə əhli deyir ki, bizimlə də görüşsün. Məhləmizdə oxusun, məhlə plana düşsün. Qardaş, hardan oxuyursan, hamısını sökürlər. Hardan oxuyursan, oranı sökürlər. Yox, məsələ burasındadır ki, zavr əksinə deyir. Deməli, sökün, şey, bax, nə vaxt ki artıq başlayırlar sökməyə, mən ondan sonra oxuyuram. Ondan sonra? Hə, əksinə deyil. Mən elə bilirəm, əvvəlcə oxuyursa sonra sökürlər. Yadlarına salırsınız. Əksinə görəm ki, sökürlər. Deyirəm, oxuyaq, mahnılarda qalsın. Heç olmasa mahnılarda qalsın da. Bravo. Yoxsa ki, belə hər şeyi sökür, yox olur, hər şey yox. Buyurun, ey Məlim Əyləşin, sizə bir qəşək çay da süzdüm. O mahnı necədir, mən deyim, bir dən başlayaq. Deməli, açın mikrofonu. Heç nə deməyin, elə bir başa oxuyaq. Fa minor. Aha. Fa minor. Buyurun, buyurun dostlar, Orxan. Sağ ol, Orxan, çox sağ ol, maşallah. Deməli, burada tamaşaçıların xahişi ilə bir yarı var həcrinin, onun adı Gülnar idi. Bir yarı var həcrinin, onun adı Gülnar idi. Üzü aydan da gözəl, göz qaşı qafqar idi. Həzar deyirəm mən, nə gözəl canandı bu can. Yanağı yablıqadır, sürməli ceyrandı bu can. Qaçanda baxırsan, hələ bil ki ceyrandı bu can. Bizim aşıqımızın da sevgilisi Gülnar idi. Bir yarı var həzünün. Gözlerinde bağırıyor. Bakanda bakırsan
hələ bil ki ceyrandı bu can. Bak üstadım keçmişinə, keçmişim divanıyım. Bir yarı var həcrin, onun adı Gülnari. Bir yarı var həcrin, onun adı Gülnari. Üzü oydanı da gözəl, gözü qaşı qafqarıydı. Üzü oydanı da gözəl, gözü qaşı qafqarıydı. Ey Gülnarəm mənim, canım ciyərim. Onu görməsəm ağlayar ürəyim. Ey Gülnarəm mənim, canım ciyərim. Onu görməsəm ağlayar ürəyim. Dedim yox, valla yox, sərçədən bülbül olmaz. Dedim yox, gözəlliyi də Gülnarəmə çatan olmaz. Dedim yox, valla yox, sərçədən bülbül olmaz. Dedim yox, gözəlliyi də Gülnarəyə çatan olmaz. Qara eylər qanımı, qış eylər bahar.
Reklamlardan sonra. Getirendir aşk, bazen ağladan bazen güldürendir aşk, ruhumuzu yaşadandır öldürendir aşk, ömrün tadını tuzunu bildirendir aşk.
eşq, sevgi. Bu olmasa, məncə, belə deyək, insanda o ruh olmaz, o belə deyək, yaşamaq həvəsi olmaz. Bayaq tamaşaçılarımızdan biri yaxınlaşdı, bu iki sevən gənc bugün toylarının 2 illiyi tamam olur və bura gəldilər ki, Brilliant xanım xüsusi bir mahnı. Brilliant xanım, ey müəllim, şərəf verdiniz, valla, gözəl bir veriliş alındı, tam... Səmimi, sərbəst. Brilliant xanım hər verişdə bu cürə səmimi olmaz. Yəni, proşnaları götürürdü. Mən verişə gedirəm ki... Eldənizə verirdi. Yəni, kofeylə efrə girdi. Eldəniz yoldan gəlir, təyərədən eni. Buna doğru görə Eldəniz ayaq sökücülə dayanır. Mən də yedizdirdim biraz ona eklər. Bayaq uşaqlarla danışıram ki, deyir, 20 ildir Brilliant xanım çiğinə deyir, çalışırıq. Bəli. Ansambulda uşaqlar var. Ki, cürə... Mən çox stabil insanam, ümumiyyətcə. Bəli. Orxan, sənə 20 yaşın var, sən necə 20 il çalışırsan? Sən çalışırsan, qardaşı 20 il. Sən neçə yaşın var, Orxan? Orxan evləndirmədi, Brilliant xanım sizi. Evləndirir. Necə, qızı var, dün ağır günü idi qızının. Maşallah, elə bildim, subay sənsən. Əslində, onun qızına bir mahnı həsr eləmişik, Mədinə adında. Vaxt qalsa, oxuyacam onu bugün. İnşallah, görək. Oynaq bir mahnıdır, çox gözəl. Eyüb müəllimdən bir ifa. Eyüb müəllimdən nə istəyirsiniz, dostlar? Bakılı balası. Ha? Gözün. Maşınını xoş deyil,
baş sponsorumuz Metak şirkətidir. Metak şirkəti 20 ildir keyfiyyəti ilə xalqımızın rəğbətini qazanmışdır və şirkətin məhsulları nəinki Azərbaycanda, həmçinin Rusiyada, Qazaxıstanda, bir çox MDB ölkələrinin tikinti bazarında dövlət əhəmiyyətli layihələrdə sınaqla uğurla çıxış etmişdir. Şirkət istehsal etdiyi bütün məhsullara 50 il zəmanət verir. Metak reklam deyil, sözün düzünü söylüyor. Zinka Mega xüsusi sponsorlarımızın sırasındadır. Uşaqdan tutmuş yaşlı nəsil və hamilə qadınlar da istifadə edə bilər. Gözəl balıq yağı da immuniteti artırır, tərləmənin qarşısını alır və bütün apteklərdən soruşun. Tərkibində 750 mg balıq yağı var. Bu da orqanizmin omega 3-ə olan günlük tələbatını təmin edir. Yevralüksə təşəkkürümüzü bildirək. Yevralüks mikrodalğalı sobalar yüksək keyfiyyəti və hər zövqə uyğun istehsal edilmişdir. Müştərilərin seçiminə uyğun olaraq hər növ çeşiddə və dizaynda olan sobalarımızın həm mexaniki, həm də sensorla çalışma üstünlüyü var. Mikrodalğalı sobaları yeməklərin vaxt itirmədən qızdırılması, buzlu ərzaqların açılmasında mühüm rol oynayır. Təşəkkürlər Yevralüksə. Edel Mebelə təşəkkürlər. Əhməd Rəcəbli 227-də yerləşən Edel Mall-da yeniliklər var. Gəlin baxaq. Başqa yerə getməyə ehtiyac yoxdur. Əgər evinizə mebel lazımsa, üst tuta bilərsiniz. Bura 6 mərtəbədən ibarət dünyanın məşhur brendlərinin mebelləri məhz Edel Mall-da. Edel Mebel-də istədiyiniz mebelləri siz əldə edə bilərsiniz. Qaracada bahar kampaniyası ilə bayramınıza bir bayram qatın. Belə ki, Novruz bayramı özəl olaraq Granit Toaster 149 manat 90 qəpik əvəzinə 99 manat 80 qəpik. Çexiyə istehsal olan 60 parçadan ibarət yemək dəsti 599 manat əvəzinə 478 manat 80 qəpik. Ayda cəmi 39 manat 90 qəpik, 12 aylıq faizsiz kreditlə, üstəlik bütün məhsullara 8% endirim. Bayram süfrələrinizi Qaraca ilə bəziyim. Kristina Xəz Qaleriyası, Xəzin məkanı və Zaqafqaziyada ən böyük məkanlardan biridir. Sizi zövqünüzə görə qarşılayıb Xəzləri ilə yola salan tək biri ünvandır. Yunan, İtaliya, Skandinaviya xəz çeşidləri bu mağazada. Keyfiyyətlidir, ən gözəl boyadır. Bir parlaqlıq verir və evinizin bu boya ilə təmir etsəniz, uzun ömrü olacaq, təmirə əl vurmayacaqsınız. Deyəcəksiniz ki, 15 il, çünki boya Karella boyasıdır. Və bəyan edim ki, tikintidə ən öndə gedən boyalardan biridir Karella boyaları və bunu tikintidə istifadə edən ustalar da belə deyir, ev sahibləri də çox razılıqla söyləyirlər ki, ən gözəl boya Karella boyalardır. İllərlə solmur, çatlamır, partlamır. Sintetik boyalar, laklar, yapışdıranlar, pas əleyhinə boyalar, bir çox kimi materiallar Karella boyaları tərəfindən sizlərə təqdim olunur. Karella boyaları keyfiyyətimiz fərqimizdir. Farfur Galeriyaya təşəkkürümüzü bildirək. Farfur Galeriyada endirimlər var. Binə Ticarət Mərkəzinin girişində olan Farfur. 2018-ci ildə Farfurun çılçıraqları ilə eviniz işıqlı olsun. Müxtəlif interyerə uyğun, bu cürə klasik, modern, avantqard çılçıraqlar evinizə daha bir gözəllik verə bilər. Əziz xanımlar, cehiziniz Farfurun çılçıraqlarından olsun. Qaşıq, bıçaq, çəngəl dəsti, qazan dəsti və yemək dəstləri. Şampunları, gözəl şampunlardır. Mən efirdən qabaq bu şampunla saçımı yuyuram. Sizə də məsləhət görərdim, saçın dökülməyinin qarşısını alır. Yasamal rayonunda İnşaatçılar metrosunun çıxışında Berlinin digər bir mağazası açıldı. Məhsullarımız birbaşa Berlindən, Almaniyadan gətirilir. İsana şampunu bütün şampunların şahıdır, saç tökülməyinə qarşıdır, kafein tərkiblidir. Bu bölüm qida əlavələridir, yəni vitaminlərdir. Burada balıq yağı var, 3-6-9, hansı ki yaddaşa, görmə qabiliyyətini gücləndirir, qanda xolesterin səviyyəsini aşağı salır, ürək fəaliyyətini normallaşdırır. Məktəbli arzusu Oyal Məktəb ləvazimatları, Oyal Mağazlar şəbəkəsində satışdadır. Uşaqlarınız üçün dəftər, qələm, çanta və yaxud da yemək qabı, su qabı, bütün bunların hamısını uşaqlar üçün təbii ki, satışa çıxartdılar. Oyal bu cürə keyfiyyət deməkdir. Oyal artıq Azərbaycanda uşaqların ən sevdiyi məktəb ləvazimatlarından biridir. Təşəkkürlər bütün sponsorlarımıza. Geyimə görə, kostyuma görə təşəkkürümü Helas Moda evinə bildirək və Azərbaycanda yeganə bir brend olaraq Azərbaycan Made in Azərbaycan altında, yəni bu marka artıq satışdadır. Hər bir bəyin geyindiyi gözəl kostyumlar elə
Elad ustandır. Mən də geyinirəm və zövqlə gözəl kostyumlar görürsün necə yaraşır. X-Menə təşəkkürümü bildirim. Gözəl qalstuklar, köynəklər mən həmişə oradan alıram. Neftçilər metrosu dairəsində yerləşir. X-Men onun yanında X-Lady. Siz bəylər X-Menə gedin. Gözəl gödəkçilər, endirimlər var. 50% endirimlər və bu endirimdən yararlana bilərsiniz. Ayaqqabı isə həmişəki kimi dəri ayaqqabılar Türkiyə brendi İzabel mağazasından Neftçilər dairəsində yerləşir. 70% endirim var mağazamızda söyləyirlər. Gedin, yenə də gözəl ayaqqabıları alın. Elə birbaşa İzabeldən. Bir dənə sakit olun, görək bunlar niyədən danışır. Danışın, danışın. Mikrofona deyin, abisi, mikrofona. Ey, müəllim, bax, bu qədər səmimi olmuşdunuz mu, hansısa bir efirdə? Məncə, yox. Buyurun, buyurun bu mikrofona. Zor, ümumiyyətlə... Sərbəst, səmimi. Həmişə çalışıram ki... Sərbəst olasınız, səmimi olasınız. Sərbəst olun, səmimi olun. İndi hər verilişin də öz xüsusiyyəti var. Aha. İndi burada da bu cürünə gedir də. Yəni, indi... Hər şey gözəldir, valla, superdir. Elə mahnı, bu sonuncu mahnınız adı nə idi? Sonuncu mahnı, deməli, bu Ağanati obrazı ki var idi. Aha, ya, o vaxtı KB-in... Bildim, bildim. Uşaqlar, o Cabir... İmanovlar. Cabir İmanov bir, belə bir obraz yaratmışdı. Ağanati. Və ona bir bədii film çəkdilər axı. Bir kino, aha, bədii film kino çəkdilər. Oradan və o filmə onlar musiqi xahiş eləmişdilər. Elçin İmanov bəstələmişdi. Mən də ifa eləmişdim onu. Ağanati. Vaxtımız nə qədər qaldı, dostlar, azalır. Brilliant xanım, şərəf verdiniz, valla, çox sağ olun. Hər efirə getmirsiniz, söylədiniz, amma bu efirə gəldiniz. İkinizin burada olmağınız və burada gözəl bir ansamblı olmağı. Tamaşaçılar, sizin də ayrı bir özəlliyiniz oldu, çox sağ olun. Sonda Azərbaycan Respublikasının xalq artisti Brilliantda Daşov oxuyur. Görüşmək ümidilə, Delonda salamat qalın. Azərbaycanım,